Ermənistanın baş naziri Nikol Paşinyanın arvadı Anna Akopyan növbəti dəfə tənqid hədəfinə çevrilib. Global Info az xəbər verir ki, xüsusən Qarabağdakı separatçıların bir qismi ona qəzəbləniblər. Belə ki, Anna Akopyan Sisyanda keçirilən festivaldan foto paylaşıb və şən olduğunu vurğulayıb. Blokada yalanını aləmə car çəkən separatçı ermənilər isə belə bir şəraitdə Paşinyanın arvadının kef çəkməsinin qəbul edilməz olduğunu yazıblar. Onlar iddia ediblər ki, güya Anna Akopyan kef məclislərinə qatılmaq əvəzinə Qarabağdakı ermənilərin dərdinə çarə tapmalıdır. Statın sonu. Əziz izləyicilər, xəbərlərdən anında məlumat almaq üçün kanalımıza abunə ola bilərsiniz.